Kanalımızın redaksiyasına Şamaxı rayonu Şəhriyar qəsəbəsinin bir qrup vətəndaşı müraciət edərək, Şamaxıda baş verən məmur özbaşınalıqları və Şəhriyar qəsəbəsinin bələdiyyəsinin sədri Sabir Mükaylovun vətəndaşlara məxsus torpaqların satılması və yolun bağlanması qəsəbə sakinlərində etiraza səbəb olub. Vətəndaşlar bununla bağlı icra hakimiyyətinə məlumat versə də, heç bir nəticəsi olmayıb. Bələdiyyə sədri qeyri-qanuni vətəndaşlara məxsus həyətyanı torpaqlarını sataraq hasarlatdırır. Bununla bağlı Sabir Mükaylova müraciət edəndə onun xəbəri olmadığını bildirir. Bəs görəsən, bu özbaşınalıqlar hardan qaynaqlanır? Şikayət edilən vətəndaşlara Şamaxıda təzyiqlər göstərilir. Çox böyük diqqət göstərilməlidir. Onları incitməməlidirlər. Onların hüquqları pozulmamalıdır. Xatırlayırsınızsa, bir müddət bundan öncə Şamaxıda Ulu Öndərimiz Heydər Əliyevin adını daşıyan parkda istirahət yeri yox, perma kimi istifadə edərək heyvan otladırlar. Şamaxıda olan özbaşınalıqları saymaqla bitməz. Bəs niyə? Cənab Prezidentin vurguladığı kimi vətəndaşlara xidmət etməli olduqları halda onlara laqeyd yanaşırlar. Biz də kanal olaraq ümid edirik ki, bu özbaşınalıqlar haqda tezliklə tədbir görüləcək.